Çox mədəniyyətli dünyada sülh şəraitində birgə yaşama şüarı altında keçirilən 2-ci dünya mədəniyyətləri arası dialoq forumu başa çatdı. Mədəniyyət və Turizm naziri Əbülfəz Qarayev hesab edir ki, dünya forumunun məhz Azərbaycanda keçirilməsi ölkədə aparılan real siyasətə, tolerantlıq vəziyyətinə və mədəniyyət sahəsində görülən işlərə verilən qiymətdir. Bu öz-özlüyündə böyük sübutdur ki, Azərbaycan bu günləri çox ölkə üçün dünya miqyasında bir nümunə rolunu oynaya bilir və Azərbaycanda həyata keçirilən dövlət siyasəti, ictimai vəziyyət və nəinki dövlət tərəfindən, eyni zamanda yəni cəmiyyət tərəfindən aparılan bu həyat tərzi öz-özlüyündə buna əsas verir ki, Azərbaycanda belə forumlar keçirilsin. Forumda bir sıra nailiyyətlər də əldə edildi. Ekspertlərin fikrincə, forumda hədəf seçilən məqsədlər reallaşıb. Forumun yekunları növbəti ay ərzində araşdırılaraq yekdil formaya salınacaq. Tədbirin yekununda bildirildi ki, Azərbaycanın təklif etdiyi dəhlizlərdən istifadə ediləcək. Qeyd edək ki, ümumilikdə forumda 90-dan çox ölkədən nümayəndələr, 500-dən artıq nüfuzlu beynəlxalq iştirakçı iştirak edib. Zümrüd İbrahimova, Vüsal Vidadoğlu, Yurt Xəbər.